Salam əziz dostlar, bugün mən sizə bu windmill kubun yığılmasını göstereceğim. Windmill həm də dəyirman kimi adını qoymaq olar. Ona belə ad qoyublar, belə. Bu naxışına görə. Bu naxış dəyirmana oxşayır ona görə. Windmill və yaxud dəyirman adlandıra bilərsiniz onu. Gəlin onu sökək. Həm, yox, əvvəl onun detallarına baxaq. Onu da 3-3 kubuda kimi eyni rənglərdir. Ağ mərkəz, sarı mərkəz. Amma yan tərəflər isə belə yaşıl, qırmızı yəni kəhrayı, göy və narıncı biraz başqa cürdülər. Burada mərkəz bu sayılır. Deyə bu. Deyə bu narıncı mərkəz sayılır. Hə, bu narıncı mərkəz sayılır. Hər tərəfin öz mərkəzi var. Burada budur mərkəz. Bu, bu və bu. Gəlin onları çıxardaq baxaq. Belə çıxardım. Göstərəcəm ki. Deyə baxın belə mərkəz. Görsün burada şey də var. Şurub. Sağlıq yerinə. Hər tərəfdə də belə bir mərkəz var. Deməli burada 1, 2, 3, 4, 5, 6 də mərkəz var. Küncdən burada de bunlardır. Deyə bu üç bucağı oxşayan figurlar küncləridir. Qabırğalar isə deyə budur. Deyə bunlar bizdə qabırğadır. Heç bir figura oxşamır. Hə. Burada bu tərəflərdə isə bizdə qabırğalar budur. Bunlar bizim qabırğalarımızdır. Bunlar isə bizdə 3 dənə küncdür. Həm də hərdən bu da qabırğa sayılır. Deyə bunlar. İndi gəlin onu sökək. Bunu sökəndə o çox eybəcər formaya gəlir. İndi sökəcəm görəcəksiniz. Əvvəlcədən onu yığmağa fırlada bilməyəcəksiniz. Çünki bax, baxın belə bilinmirdi halda fırlatmaq lazımdır. Yalnız bir vaxtdan sonra, bir neçə vaxtdan sonra öyrəşəcəksiniz və asan da olacaq. Mən də əvvəldən heç bilmirdim hatırlıqla dayanmalıyım ki, fırlansın. Baxın, belə fırlanır. Belə eləsə biraz o fırlanmayacaq. Ya da ki, bu belə fırlanır. Belə biraz eləsə fırlanmır. Hə, indi bunu söktü. Dediyim kimi, eybəcər forma gəlir. Yalnız da necə əvvəldən indi qəşəngidir. İndi isə eybəcər formadadır. Əvvəl biz 3-dəki kimi biz ağ üstə gəlir yığmalıyıq. Yığırıq. Siz 3-3-əni yığa bilmirsinizsə, sizə məsləhət görürəm, əvvəl 3-3-əni baxın. Mənim kanalımda o video var. Bizim kanalımızı. Yığdıq 2 dənə qabırğanı artıq biz yığdıq. 3-cü qabırğa buradadır. Onu da yerinə qoyuruq. Və 4-cü qabırğamız bizim de budur. Qoyduq. İndi o qabırğalar mərkəzə uyğun düz qoyma lazımdır. Burada tam 3-3-ə kimi, 3-3-də kimi deyil. Burada biraz başqa cürdür. Belə yenə onları aparırıq yuxarı. Hamısının dördündə. Hamısı yuxarıdadır. Rənglərə görə uyğunlaşdırıq. Mavi. Aparırıq mavi mərkəzin yanına. Deyə mavi mərkəzin buradadır. İki dəfə fırladırıq. Növbəti. Çəhrayı məsəl üçün. Aparıq çəhrayın yanına. Qoyuruq. Yaşıl. Yaşıl da aparıq. Və qaldı bizə narıncı. Bu künclə, qabırğa ilə mərkəzin rənglər uyğunlaşır, amma formaları səhv durublar da. Bunun mərkəzi biraz fırlatmaq lazımdır. Ona baxmırsınız, rənglə yalnız eləyirsiniz. Deyir, narıncı. Hə. Bizə bir dənə səhv oldu. Onu necə düzəldirik? Yenə. Elədikdən sonra həmin səhv olanı iki dəfə fırladırıq. Həmin qabırğa üstədir. Mərkəz bizə baxır. Qabırğa üst tərəfdədir. Üst tərəfi sağa aparırıq. Və fırladırıq. Hansı hissisi bizə tərəfə. Məsələn, mərkəz bizdə belə idi. Bu tərəfi fırladırıq. Yenə aparıq buna. Görün, uyğunlaşır. Uyğunlaşmadısa, məsəl üçün, belə idi. Belə fırladırız. Uyğunlaşmır. Yenə aparırız həmin tərəfə. Bir dəfə də fırladırsınız.
Ama qaytarma olmaz, bir dəfə fırladın. Bu yenə uyğunlaşmış, yenə fırladırıq. Bu dəfə isə uyğunlaşır və biz aparıq. Nə qədər sizdə o olsa, o qədər deyir. Bir dəfə də göstərəm. Məsəl üçün, yenə bir dənə də çəhrayı burada rənglə uyğunlaşır mərkəzdən, formayla isə yox. İki dəfə fırladırıq, mərkəbizə baxır. Üst tərəfi sağa aparıq və uyğunlaşdırıq. Bir dəfə fırladırıq, qaytarırıq, yox. Yenə bir dəfə də fırladırıq. Olmadı. Bir dəfə də fırladırıq. Oldu. Və qaytarırıq yenə. Bizə artıq düz ağ mərkəz ağ üstə gəl yığıldı. İndi biz yığırıq küncləri. Eyni 3-3-dəki kimi. Bura yaşıl ağdır. Elə bunun yeri buradır. Ha, həm burada həm bura qoya bilərsiniz. Amma burada artıq belədir. Görürsünüz, bunu belə qoysanız. 2 3 4 5 Burada çəhrayıdır. Bilməlisiniz ki, yaşıl həm bu tərəfdədir. Görürsünüz, bu tərəfdədir. Bura olmalıdır yaşıl. Çıxardırıq. Və qoyuruq. Qoyuruq. Qoyuruz. Özünüz başa düşəcəksiniz ki, düz durdu. Bu həm də künclər iki rəngdə ibarətdir. Növbəti, narıncı. Narıncın qoyuruğu yenə, öz yerinə harada olmalıdır. Düşürməyi aşağı. Bir dəfə elədik. Görürsünüz, düzəldi. Durdu. Növbəti çəhrayı. Aparsın son yerinə. Edirsiniz bir dəfə. Elini. Oldu. Və bir dənə bu qalırdı. Bu geri bora səhv ama. Onu çıxardırıq orada həmin elli ilə. Oldu. Bir dəfə də səhv durub. 3 Səhv heç durmayıb orada. Və 4 Bizdə o durdu. Birinci səhvi biz uğurla yığdıq. Bir çəhrayı. Hə, mavi nancıl yaş. İndi yığırıq ikinci səhvi. İkinci səti biz necə yığacağıq? İkinci səti tapırıq məsəl üçün bu gəlməlidir bura. Bunu biz necə bura qoyaq? Bu bizdə uzanmış vəziyyətdədirsə bu bizdə uzanmış vəziyyətdədirsə onu başqa cür qoyuruq. Başqa bir dənə şey tapaq. Bu hə bu da uzanmış vəziyyətdədir bizdə görürsüz də. Həm də belə vəziyyətdə olur. Belə uzanmış vəziyyət və belə yan tərəfə duran vəziyyət var. İndi bizə bu uzanmışdır. Uzanmışdırsa, aparıq həmin rəngi mərkəzinin yanına, iki dəfə fırladırıq. Mərkəzin səddini qaldırıq, yəni tuturuq belə və sol tərəfə. Bir dəfə. Bu bizə buradadır. İki dəfə fırladdıq. Qaldırıq bunu bura. Üst tərəfi bir dəfə belə qaytarıq və endarıq bunu. Bizdə həmin mərkəz küncümüzlə düzəldi. Bu bizdə burada idi. Aparmışdı onu iki dəfə. O tərəfə. Fərqi yoxdur iki dəfə. Onsuz bir yerə gələcək. Apardıq indi sola. Apardıq sola. Bu sağ tərəfi harada olmalıdır. Qaldırırıq. İki dəfə. Və indirik. Bu bizdə durdu. Künclə bir yerdə. Çəhrayı. Bu bizdə durub belə. Bunu biz bura necə qoyaq? Var, mən sizə demişdim. Var. Belə duranlar. Hə, uzanmışlar hələ yoxdur burada. Bunlar həm sərt demişdim, güncəldir. Üzr istəyirəm. Bax, bunu biz necə qoyaq? Uzanmışı biz iki dəfə fırladırıq. Bunu isə necə edirik? Sadəcə bir dəfə sola edirik, bu da asandır. Sağ tərəfi qaldırırıq. Bunu qaytarırıq yenə sağa və endəlik. Bunu biz sola döndərmişdik. İndi sağa mərkəzi qaldırırıq. Sola və endəlik. Bu da bizdə durdu. Yaşıl axtaraq, bu da bizə burada da yenə sola qaldırdıq. Belə endərdik. Aparıq sola. Mərkəzi qaldırdıq. Bunu aparıq ki, dursun. Və mərkəzi endərdik. Bizə bir dənə narıncı qaldı. Narıncı da bizə burada durub. Aparıq sola qaldırdıq. Sağa endərdik. Aparıq sağa bunu. Mərkəz qalxdı. Bu da yerinə qol endərdir. İkinci sərt bizdə yığıldı. Üçüncü səhvdir, ən axırıncı səhvdir isə mən sizə ikinci hissədə göstərəcəm. Sağ olun, əziz dostlar.